Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil aləmin. Salam əziz tamaşaçılar. Sizə Vilayət TV kanalının İslam təvabəti proqramında xoş gəltdik. Qeyd olundu ki, İslam təvabətində insan sağlamlığın əldə etməsi üçün gərəkdir ki, o insan təmiz və pakizə olsun. Və bu barədə də bir çox hədislər qeyd olundu və bunların misdağı və nümunəsi Budur ki, insan çalışsın, hətta dəstəmazlı olsun. Dəstəmazlı olmaqın belə insanın cismində bir çox faydaları var və insanın ömrü uzun olur. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm öz səhabəsinə bunu buyurdu ki, çalış həmişə təharətli olasan. Təharətli olmaq Allah Taala o insanın ömrünə bərəkət verib və o insan sağlam olur. Pəskid olundu ki, insan təmiz olması üçün birinci budur ki, sulardan istifadə etməlidir. Sular vasitəsilə insan öz təmizliyini əldə etməlidir. Başqa hansı vasitələrlə insan təmizliyini əldə edə bilər və onun İslam tibbində yeri nədir? Qeyd olunur ki, onlardan da biri nədir? Günün şüasıdır. Günəş özü bizim mütəhhirat paxtalandırıcı bizim amillərimizdən də biri nədir? Günün şüasıdır. Dəhət də buyurulur ki, havada olan külək də belə insan üçün xeyirli olur. Necə balaca bir misal vururam buna. Qeyd olunur ki, insan indiki zamanda bilirsiniz, sənaye inqilabı baş verdikdən sonra indi insanlar bəzi cihazlar ixtira edib, bəzi cihazlar kəşf ediblər ki, insanların bəzi işləri asanlaşsın. Məsələn, paltar yumaq üçün bir cihaz hazırlandı paltar yuyan maşın. Kəsmişdə bu idi insan o öz paltarını atardı ona paltarın yuyardı. Yu Və onu sonra götürüb səhərdir gün şüahı altında bir yerə ta ki o paltarlar qurulansın. Amma indiki zamanda yenə də de elm dediklərinə görə sənaye inqilabı baş verdiyinə görə Bəzi kəşfiyyatlar əmələ gəldiyinə görə, hətta indiki zamanda o paltarı yuyan maşına attığın paltarı yudduqdan sonra qurlayıb sənə verir. Az da rütubətli qalır, atırsan evin içərisində, o rütubət də aradan gedir, sonra onu giyinirsən. Amma bir neçə gündən sonra evdə olan sənin uşağın xəstələnir. Özün xəstələnirsən, amma onun illətini tapa bilmirsən. İlahi, nəyə biz xəstələndik? Qeyd olunur ki, yuyulan paltara əgər günün şüası dəyməsə, onun üzərində olan mikroblar aradan getmir. Bəs budur ki, buyurulur, hətta yuyulan paltara belə hava dəyməlidir, günün şüası dəyməlidir ki, onun üzərində olan mikroblar aradan getməlidir. Amma ki, indiki zamanda bizi elə bir həddə qaldırıblar ki, təəssüflər olsun, öz sağlamlığımızı itirmişik. Halbuki o düzələn cihaz, paltar yuyan maşın buna görə idi ki, insan çox çətinliyə düşməyib, xəstələnməsin, yorulmasın, amma əks istiqamətdə bizi xəstələndirən amillərdən biri oldu. Bu barədə çoxlu söhbətlər var. İndiki olan, zamanımızda olan texnologiya, indiki bizim zamanımızda olan o sənaye inqilabı haqqında gələcəklərdə Çox danışılmış və söhbətimiz olacaq. İndi xülasə azcaсына onun mən işarə etdim ki, zəihninizdə olsun. Baş yuduğunuz paltarı heç olmasa gün şüasına, havaya atın, qurusun, o vasitə ilə qurusun da ondan sonra onu istifadə edib uşaqlarınıza verib geyindirəsiniz ki, ona görə xəstələnməsin. Çünki onun üzərində olan mikroblar sırf gün şüası və havalanma ilə aradan gedir. Və ya Geyd olunur ki, insan pəş paşlaşmaq üçün su. Bizim paçədən təmiz edən səbəblərdən biri sudur. İkincisi günəşdir, üçüncüsi torpaqdır. Torpağın özü həm paşlaşdırır, həm bir çox xəstəlikləri belə aradan aparır. Peyğəmbər sallallahu ələhdan bir hədis var. Bir gün Peyğəmbər sallallahu əleyhi və səlləm öz səhabəsi ilə bir yerdən gedəndə səhabələrin biri uşaqlar ki, torpaqda oynayırdı, o uşaqları torpaqda oynamaqlığa məni etdi, çəkindirdi. Peyğəmbər sallallahu əleyhi və səlləm yaxınlaşıb o səhabənin etdiyi bu işdən onu nehy etdi və buyurdu ki, "Ət-turab rabi'u s-sibyan torpaq" uşaqların baharıdı uşaq cərəkdiki torpaqda oynasın hətta indiki zamanda siz bilirsiz təəssüflər olsun indi tibbimizdə görsən bəzi uşaqlara vaksinlər vurulur peyvənd iynələri vurulur gedib araşdırmışuq soruşmuşuq a bu vurulan peyvənd iynələri nədir buyurulur ki o həkimlər deyillər ki bu kiçik formada, az formada olan bəzi mikroblardır ki, o uşağın bədəninə vurulur. Nəyə görə ki, gələcəkdə o uşağın bədəni başqa və böyük mikroblar qarşısında daha çox güclü olsun. Bunun mahiyyəti ümumiyyətlə peyvəndin mahiyyəti ki, uşağa vurulur budur. Amma halbuki biz bunu o uşağın torpaq ilə oynaması o insanı vaksinasiya edir. Onun peyvəndin əldə edir. O uşağa ehtiyac yoxdur hətta belə peyvənd iynəsi vurasan. Hətta əks istiqamətdə biz nə qədər uşaqlar ki, o peyvənd iynələri onlara vurulub və onun ziyanlarını biz görmüşük. Bəs uşağınız bir yerdə torpaqla oynadısa, onu ondan çəkindirməyin. Bəli, keçən söhbətimizdə qeyd olundu, insan diqqətli olmalıdır. Torpaq yeməməlidir. Uşağı elə olmamalıdır nəzarət içərisində olmalıdı ki, o uşaq nəsa o ağzından, əlindən düşən bir şey ki, torpağa bulaşmış ola, onu ağzına qoymasın. Bəli, buna diqqət yetirməliyik. Amma ki o uşağı torpaqda oynamaqlığa mən etməməliyik. Çünki oynansan üçün o uşaq üçün o daha çox xeyirlidir və bunu mən yox peyğəmbər sallallahu əlhamımız buyurur: "Ət-turabu" arabiy osbiyan torpaqda oynamaqlıq və ya torpaq uşaqların baharıdır. Onu çəkindirmək olmaz. Bəs belə şeylərə biz daha çox diqqət yetirməliyik. Amma gəlirük görürük ki, o insan özün təmiz etməsi üçün, o insan özün pak saxlaması üçün o əməllərdən də 1-2 insan üçün daha çox xeyirli Və bir çox hədislərdə qeyd olunub, nədir? Əs-siwak. Miswak vurmağılıqdır. Dişin insan fırçalamalıdır. Amma bahağun görəyin nə ilə və necə və bunun faydaları nədir? Peyğəmbər nəbiyyü, sallallahu əleyhi və alihi və səlləm hədis var. Qalən-nabiyyu sallallahu əleyhi və alihi və səlləm mazala Cibrail ü yusinu bis-siwaki. Bis hətta xiftu ən ahfiya və ya adrəd buyurur ki peyğəmbər sallallahu buyurur ki mazalə cebrail dir o qədər həzrət cebrail məni sifariş etdi ki misvaktan istifadə edəm peyğəmbər sallallahu buyurdu ki qorxdum əgər dişlərimi misvak etməsəm fursalamasam Mənim dişlərim tökülə. O qədər həzrət Cəbrail buna tövsiyə etdi. Və ya başqa bir hədisdə: "Qala laula an yashuqqa ala ummati la'ojibtus siwak fi kull sala." Peyğəmbər sallallahu alayhi və səlləm buyurur ki, əgər mənim ümmətim üçün məşəqqətli və çətin olmasaydı, misvak vurmaqlığı, dişi fırçalamaqlığı hər namazında onlar üçün vacib edərdim amma çətindir bunu müstəhab etdim. Bilirsiniz, hər namazdan qabaq insan dişini fırçalasa müstəhabdır. Hədisdə qeyd olunur ki, o namazın savabını 100 və ya bəzi hədislərdə 1000 qat artırır insan dişini fırçalasa. Amma baxaq görəyin bu fırçalama necə olmalıdır. Baxaq görəyin indiki zamanda bizim için o hazırlanmış, düzelmiş, plastikten olan fırça, fırça ile dişimizi fırçalamalıyız. Ya floridli olan pasta ile ki indiki zamanda da sabit olunub ki dişin özüne ziyandı, onunla dişimizi fırçalamalıyız. Veya bakıp görür ki Peygamber salvatullah ki buyurur, Namazın savabın nə qədər diş fırçalamağı artırır və hətta buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm öz misvakın can namazının arasına qoyardı. Baxaq görəyin indiki bizim o fırça ilə pastadan mı gedir söhbət? Onu mu qoyağmı biz can namazımızın arasına? Görək bu barədə İslamın sözü nədir. Təbii idi ki, xeyr Hatta sabit olunubdu ki indiki zamanda o plastik materialdan düzəlmiş fırçanı biz dişimizə vurarkən nə qədər dişimizə ziyan veririk. O bizim fırçamız ki onun üzərinə floridli olan pastanı vururu, o bizim dişlərimiz üçün və başqa orqanlar üçün nə qədər ziyanlıdır. Bunlar hansı sabit olunubdu? Kəs bu ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Dişini fırçala cinan." Hazreti Cəbrail o qədər dedi elə bildim ki dişlərim tökülər fırçalamasam Peyğəmbər sallallahu alayhi ve sellem buyurdu ki əgər çətin olmasaydı hər namaza vacib edərdim o hansı fırçadır baxaq görəyim buyurur ki biri o hansı fırçadır ərak çubuğundan ağacından düzəlmiş nədir bir ağacdır çünki onun vasitəsi ilə bir çöpdür ki onun vasitəsi ilə insan dişin fırçalayır. Görmüş olarsınız, internetə də vurursunuz misvak gələcək. Adi bir çöp formasında, bir ağacın bir budağı formasında olan bir çöpdür ki onun istifadə qaydası da belə, hətta mən bir çox Avropa ölkələrində belə gördüm ki ondan istifadə edirlər. Amma bizdə İslam dünyasındakı peyğəmbərimizin bizümü üçün qoyası bir şeydi. İslam dünyasında çox az və heç bir çox insanların ondan xəbəri yoxdur belə. Bəs diqqət yetirməli. Halbuki peyğəmbər sallallahu alayhi və sellem onu can namazının arasına qoyardı. Amma biz indiki zamanda o qoyduğumuz pastanı, o qoyduğumuz şotqanı hara qoyuruq? Düz ayaq yolunda, cüzyünün kənarına qoyuruq. Ayaq yolu ki, özü ən çox mikrobları daşıyır ayaq yolu özü ki hədislərdə qeyd olunur ki, hətta insan İslam memarısına əsasən ev tiksə onun ayaq yolu fi'es-dari mavdin ən cizli bir yerdə olmalıdır. Bizim tikdiyimiz binalar, memarı etdiyimiz evlər indi getmiş o ayaq yolunu qoymuşuq evin içərisində ququnanın kənarına, qapını açarkən içəri girirsən və görürsən ki, ayaq yolunun sağ və ya sol tərəfində dişli kənarında oçura düzülmüş pasta və ya şotqalar var. Bütün mikroblar onların üzərindədir. Hər səhər, axşam götürüb vururuq dişimizə. Baxın görün nə qədər bunun ziyanı vardı. Amma görün bizim əhlibeytimiz, peyğəmbərimiz nə buyurubdu? Bəs 1-ci dişimizi fursaladığımız o ağac, o budaq nə olmalıdı? Ərak ağacından və ya budağından hazırlanmış bir Subuğ dedik, onun istifadə qaydaları da internetdə var idi ki, ona baxıb o vasitə ilə dişinizi fırçalaya bilərsiniz. As-siwaku yezhabu bil balğami və yezidu fil aqli insanın bədənində olan balğam təbiətin aradan qaldırıb və yezidu fil aqli miswak ərak ağacı ilə insan dişini fırçalasa yezidu fil aqli o insanın ağlı çoxalar amma baxın görür indiki o plastik nifursalarla biz dişimizi yusuq belə ağzımıza soxalarmı? Əssivaku minə sünnə. Buyurur ki, misvak fırğalıq peyğəmbərin sünnəsindəndir. Bu barədə bizim çoxlu hədislərimiz var. İnşallah mən bunu saxlayıram gələcək söhbətlərimizə. Və assalamu alaykum və rahmetullah və bərəkətuh.